Salam, hər vaxtınız xeyirli olsun izləyicilərimiz. Sizlərə kupçalı və tam əşyalı evin daxilində nə görürsünüzsə, qiymətdə daxildir. Geniş mətbəxi var. Baxın, mətbəx mebeli kifayət qədər genişdir. Keyfiyyətli mətbəx mebeli yığılıb və bir daha da qeyd edirəm, nə görürsünüzsə, elektronika, mebel avadanlığı ilə birlikdə tam təchizat şəkildə satılan 4 otaqlı həyət evi. Ünvan Masazır qəsəbəsi, Masazırda Araz marketinin arxa hissəsində, böyük Araz marketinin arxasında əsas yola yaxın, qapıyacan yolu asfalt olan bir ərazidə yerləşir. Qeyd edim ki, yəni Masazır əsas prospekt yoluna, eyni zamanda Bakı-Sumqayıt yoluna da çıxışı rahat olan bir ərazidədir. Evimiz illərin şəxsi tikili evidir, kupçalı evdir. Təmiri çox səliqəlidir, yaşayışlı evdir. Yəni bütün fəsilləri görüb. Çox gözəl, əla bir təklifdir. Bu evimizin qonaq otağıdır. Videomuza diqqətlə baxsaz mən sizə küçə görünüşünü, evin fasad görünüşünü təqdim edəcəm. Pilləkənin alt hissəsində şkaf üçün yeri var. Bu hissədə yerləşir evimizin hamam otağı, sanuzeli tam təchizatlı gördüyünüz kimi. Yəni alan şəxs heç bir xərc çəkməyəcək. Qeyd edim ki, tam rahat şəkildə yəni bu evi alıb kirayə də verə bilərsiniz. Yəni 4 otaq olduğu üçün rahat şəkildə bir 600-700 manata kirayə vermə imkanı var. Otaqlar dəhliz vasitəsilə paylanılır və qalxırıq ikinci mərtəbəyə. Bir daha da qeyd edim, tam əşyalı bir evdir. Qiymət 108 min manat start qiymətdir. Qiymətdə razılaşmaq mümkündür. Hər iki mərtəbədə sanuzeli var. Bura evimizin ikinci mərtəbədə yerləşən ikinci sanuzelidir. Tam təchizatdır. Ünvanı bir daha da qeyd edim. Masazır, Böyük Araz marketinin arxası, əsas yoldan 300 metrlik məsafədə asfalt yolu var. Bakı-Sumqayıt yoluna da çıxışı rahat bir yerdədir. Bura evimizin birinci yataq otağıdır. Tikiliş zamanı kubikdən istifadə olunub. Bura isə evimizin digər bir yataq otağıdır. Otaqların hamısı genişdir. Çox geniş otaqları var. Baxın belə bir daha sizlərə bu istiqamətdən də göstərim. Və sonuncu otağı diqqətlə baxın, çöl fasad görünüşünü də təqdim edəcəm. Çox gözəl bir ərazidə yerləşir. Bu böyük yataq otağıdır. Böyük otağın üstünlüyü nədir? Eyvan sahəsinə çıxışının olmağı. Baxın, bura isə evin qarşısı açıqdır. Qapıyacan yolu asfaltdır, qaz, su, işıq, kanalizasiya var. Sənəd isə kupçadır. Baxın, evimiz yerdən hardasa 3, 6, 9 daş kürsüdədir. Burada evin zirzəmisidir. Həyətə avtomobil daxil olmur. Yəni oturdurmaq üçün kifayət qədər yeri var. Xarici görünüşü isə baxın belədir. Məhəllə asfalt məhəllədir. Baxın belə bir asfalt məhəllədir. Baxın bu gördüyünüz yol Bakı-Sumqayıt yoluna çıxışıdır. Gənclərin şəhərciyinin arxa istiqamətinə. Digər yol isə baxın bu yoldur ki, birbaşa Araz marketin qarşısına çıxır. Yəni asan ikinci böyük Araz marketin qarşısına çıxır. Məhəllə tam asfalt məhəllədir. Buyurub zəng edib maraqlana bilərsiniz.